Gürcistan baş naziri istifaya gedəbilər. Bu barədə düzdür. Gürcistanın prezident aparatından heç bir məlumatı təsdiqləməyiblər, nə də təkzib etməyiblər, amma hakim partiyadan nümayəndələr bildiriblər ki, bəli, bu məsələ artıq müzakirə olunur. Söhbət Gürcistanın baş naziri İrakli Qaribaşvilidən gedir və biz hazırda bağlanırıq. Birbaşa bağlantıda Gürcistan büromuzun müxbiri Nəriman Hüseynovdur. Nəriman, salam, hər vaxtın xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun, Natiq. Nərvan, ümumiyyətlə bu məsələlər nə qədər həqiqətə uyğundur? İrakli Qaribaşvili ümumiyyətlə istifa verə bilərmi və əgər verə bilərsə buna səbəb nədir? Natiq, biz də gün ərzində bunu dəqiqləşdirməyə çalışdıq. Bu barədə ümumiyyətlə ilk informasiya Pirveli radio, yəni birinci radioda səsləndirildi. Daha sonra məlumatın doğruluğunu yoxlamaq üçün həm yerli kütləvi informasiya vasitələrinin, o cümlədən bizim tərəfimizdən edilən müraciətlər bir nəticə vermədi. Hökumət administrasiyasının mətbuat xidməti məlumatı təsdiqləmədi, lakin inkar da edilmədi. Hakim Gürcü Arzu fraksiyasının sədri, sən də dediyin kimi, bu barədə sadəcə bunu bildirdi ki, açıqlama vermək üçün tələsmirik, amma bu məsələ ətrafında həqiqətən də müzakirələrin getdiyini söylədi. Bu dəqiqələrdə isə Natiq, hökumət administrasiyasının binasında İrakli Qaribaşvilinin fövqəladə açıqlaması keçirilir. Açıqlaması var bu dəqiqələrdə. Lakin binaya yalnız briefingi canlı yayımlayan ölkənin birinci kanalı buraxılıb. Bizim kimi digər kütləvi informasiya vasitələrindən əməkdaşlar da briefingi yalnız televiziya vasitəsilə izləmək məcburiyyətində qalıb. Briefingin mövzusuna gəlincə, bu barədə də dəqiq məlumat verilmir, lakin bunun hökumətdəki kadr dəyişikliyinə həsr olunduğu bəllidir. Ümumiyyətlə, Qaribaşvilinin bu postu tərk edəcəyi halda onun yerinə kimin gələcəyi məsələsi də maraqlıdır. Bu şəxsin müvəqqəti olaraq Xarici İşlər Naziri ki, Kvirikaşvili olacağı deyilir. Onu da deyim ki, Qaribaşvili kimi Kvirikaşvili də ölkədə keçmiş baş nazir Bitsina İvanişvilinin adamı kimi tanınır. Lakin bütün bu məsələlərlə bağlı dəqiq söz söyləmək üçün Natiq dediyim briefingin başa çatmasını gözləmək lazımdır. Nərman, qısa olaraq soruşmaq istəyirəm ki, birdən-birə İrakli Qaribaşvilinin istifa verməsinə konkret səbəb nə oldu? Bəlkə anlaşmamaq, bəlkə hansısa funksiyaları yerinə yetirməmək, bəlkə hansısa belə deyək, Qərb və yaxud da ki, Rusiya yönümlü hakimiyyətə tabi olmamaq hansıydı, nə idi bu səbəb ki, istifa vermək barədə düşünür artıq İrakli Qaribaşvili? Mən deyim ki, bu təkcə sənin üçün, bizim üçün yox, ümumiyyətlə yerli mətbuat üçün də olduqca maraqlı bir sualdır. Yəni, bugün günorta saatlarına qədər, Pirveli radio bu məlumatı yayına qədər, heç mən bu barədə heç bir məlumat sızmamışdı, verilmirdi. Onu da deyim ki, yəni son günlərdə, son müddətdə ümumiyyətlə, Gürcüstanın hazırki hakimiyyəti uğurlu bir dönəm keçirdi. Bildiyiniz kimi, Avropa Birliyinə vizasız gedişgəlişlə bağlı razılaşma əldə edildi. Rusiya ilə bugün Rusiya Xarici İşlər Nazirliyi Gürcüstan vətəndaşları üçün vizanı asanlaşdırdı. Yəni, belə deyək, hakimiyyət, İrakli Qaribaşvilinin rəhbərliyi etdiyi hakimiyyət, hökumət uğurlu bir dönəm keçirdi. Yəni, bunu da heç kim gözləmirdi. Gedişatı gözləyək, görək nə olacaq, Nadiq.